Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, bu sanksiyalar çox ağır sanksiyalardır. Fikir verirsə, əvvəlcə bu sanksiyalar Rusiyadan əlaqədar başlamışdı. Rusiyanın Ukraynaya təcavüzü və s. Sonradan İranla əlaqədar sanksiyalar ortaya çıxdı və son vaxtlarda Türkiyənin əlaqədar sanksiyalar ortaya çıxdı. Və bu üç dövlət Azərbaycanla yüksək ticaret əlaqələri olan dövlətdir. Sadəcə bizim Türkiyənə 2 milyarddan yuxarı, o cümlədən Rusiyanın 2 milyarddan yuxarı, İranla harcısı 300 milyona dollara yaxın ticaret əlaqələrimiz var. Azərbaycan dövləti həmin dövlətlərə investisiya qoyur, həmin dövlətlər Azərbaycana investisiya yatırırlar. Ona görə də bu sanksiyaların aqibəti nə olacaq, necə olacaq, hələ bu bilinmir. Çünki Amerika Birləşmiş Ştatlarının, misal üçün, Rusiyaya qarşı, İrana qarşı, Türkiyəyə qarşı qoyduğu şərtlər çox ağır şərtlərdir. Və bu şərtlərin yerini yetirməməsində həmin dövlətlərdə faktiki olaraq Amerikanın təsiri nəticəsində milli valyutaların kəskin ucuzlaşmasına gətirib çıxardır. Fikir verirsə, bir il bundan qabaq Türk lirəsi 3,5 idisə, indi təxminən 7-yə yaxındır, 2 dəfə ucuzlaşıb. İranda eyni vəziyyətdir. Rusiyanın özündə də müəyyən qədər rublun ucuzlaşma prosesi davam edir. Baxma ki, çalışırlar ki, müəyyən addımlar atsınlar, amma bu qeyri-mümkündür. Hətta istəyirlər ki, dolları dövrədən çıxarsınlar, amma buna da 10-15 ilə qədər vaxt lazımdır. Bunu iqtisadçılar çox gözəl verirlər. Onlar da mən belə hesab edirəm ki, bu sanksiyaların ümumiyyətlə Qafqaza müəyyən qədər təsiri olacaq. Ola bilər, birinci bir ayda, iki ay ərzində müəyyən daxili, necə deyərlər, ehtiyatlar hesabına qoruyub saxlasınlar. Amma sonradan əlbəttə öz milli valyutlarını qoruyub saxlamaq çətin problemlər yaradacaq. İlk növbədə onu qeyd etmək lazımdır ki, əgər bu dövlətlərdə milli valyutalar ucuzlaşırsa, belə götürəndə Azərbaycan üçün müsbət aldı. Çünki Azərbaycan sahibkarları, biznesmenləri həmin dövlətlərdən ucuz qiymətə mal alıb gətirə bilərlər. Tutaq, necə ki, İranda baş vermişdi bu, sonra da İran dövləti müəyyən sərhəddə qadağalar qoydu ki, mal Azərbaycana daşırılmasın. Amma bütün bunlara baxmayaraq, ticaret əlaqələri çox böyük olduğu üçün, əlbəttə Azərbaycanla bu dövlətlər arasında olan münasibətlər yüksək səviyyədə olduğu üçün, hətta mən deyərdim ki, iqtisadi tərəfdən, strateji tərəfdən də yüksək səviyyədə olduğu üçün müəyyən əziyyət bir çəkəcək. O cümlədən Azərbaycandan da həmin dövlətlərə ixrac olunan mallar da müəyyən problemlər yarana bilər. Qısa müddət üçün mən sizə açığın deyim, hardasa bir ola bilər ilin axırına qədər Azərbaycan əgər belə bir vəziyyət davam edərsə, öz daxili ehtiyatı hesabına, öz milli valyutasını qoruyub saxlayacaq. Yəni, milli valyutasının dəyərdən düşməsi üçün elə bir əsas yoxdur. Çünki neftin qiyməti yüksəkdir, ixrac əməliyyatında müsbət saldo var, pul kütləsində mərkəzi bank tərəfindən nəzarət edilir. Burada əsas məsələ Azərbaycandan xaricə valyuta axınının qarşısını almaqdır. Əgər bunu dövlət bacaracaqsa, Azərbaycandan həmin bayaq qeyd etdiyimdə 3 dövlətə dolların axını baş verməyəcəksə, Azərbaycanda ciddi problem yaranmayacaq. Amma bu da çox çətin prosesdir. Bunun qarşısını almaq da çox çətindir. Belə hesab edirəm ki, Azərbaycan ki, hansı ki, həm Türkiyə, İrana və Rusiya investisiya qoyulub, bunları qoruyub saxlamaq lazımdır və bunlara dəymək olmaz. Və bu proses mən belə hesab edirəm ki, çox uzun müddət davam edə bilməz. Yəqin istər Türkiyə olsun, istər İran, istər Rusiya olsun, Amerika Birləşmiş Ştatları ilə, Avropa ilə müəyyən danışıqlara gələcəklər. Onda hər şey öz qaydasında olacaq. Bizim təxminən 20 milyarddan yuxarı, dollardan yuxarı Türkiyə investisiya qoymuşuq. İranla bu dəqiq sıx iqtisadi əlaqələrimiz var. İrana bilirsiniz ki, dəmir yolunun çəkilişi ilə əlaqədar Azərbaycan hətta 500 milyon dollar yaxın vəsait dairilib. Rusiya ilə də eyni vəziyyət. Rusiya da Azərbaycana investisiya qoyur, Azərbaycan da Rusiyaya investisiya qoyur. Onlara da mən belə hesab edirəm ki, ümumiyyətlə bu Azərbaycan bölgədə bir nəqliyyat dəhlizi oynadığı üçün hal-hazırda da biz bu yaxınlarda Cənab Prezident logistika mərkəzi açdı. Azərbaycan nəqliyyatın mərkəzinə çevrilir. Həm şimaldan cənuba, həm qərbdən, şərqdən qərbə. Ona görə də bizim üçün bu çox böyük əhəmiyyətlidir. Amma bütün bunlara baxmayaraq, mən belə hesab edirəm ki, investisiyaları qoruyub saxlamaq lazımdır. Mənə hətta deyirlər ki, misal üçün, İrana çox ciddi sanksiyalar həyata keçiriləcək və bu investisiyalar İrana nahaq qoyulub. Amma mən belə hesab edirəm ki, düzgün qoyulub. Bizim İranda 30 milyona yaxın soydaşımız yaşayır. Biz onları həmişə qorumalıyıq və Azərbaycan dövlətdə elə bir siyasət var ki, onları qorusun. Ona görə də 500 milyon dollar dəmir yolunun çəkiliş
işinə vəsaitə ayrılanda mən bunu müsbət qarşıladım. Çünki bu bizim bir tərəfdən də bizim oradakı necə deyərlər soydaşlarımızı qorumaq üçün atılan addımlardan biridir.